Salam gözəl YouTube izləyicəri. Mən Maksud Mahmudov həmşəkimizin qarşısındayım. Deməli, iki gündə mən iki dənə video rolik show biznesin xalq artistləri. Biri Məlikə Əsədova, o generalın aşnası olan, onunla cükürləşən. Bir də ki, Zeynəb Hanlarova haqqında. Onu da haqqında deməyim lazımdır. Qoca Nəsir onu gözəl tanıyır, nə məhzəbə qulluq edib. Deməli, onların haqqında bir video 2-5 dəqiqəlik çəkib paylaşdım ki, neynəm sizin yenə kimi, nə zibillər, nə haqqalardan şəxsi işinizdir. Amma heç olmasa, 2-ci Qarabağ döyüşlərindən, şəhid ailələrinə, qazilərə yardım edin. Birimizin yaşı ucə 54-55-dir, birimizin də yaşı 83-dir. O yaşda ucə meşrədə paldağızı qalmayıb. Yığdıqlarımı yığmısan, heç olmasa indi köməklə gidən. Gəldim evə demək ki, başını bıraxdım mən hara, şov, biznes hara. Mənim ki, mən nə siyasətçiyəm, Allah siyasətçilərin canını sağ eləsin, nə də blogerəm, Allah blogerlərin də canını sağ eləsin. Mən Azərbaycandan baş götürüb gəlmişəm haqsızlığa görə. Nə qədər ki, Azərbaycanda o haqsızlıqlar düzəlməyib, baxmayacam ağına qarasına döşəyəcəm. Dedim, qutardım şov biznesini. Amma gəldim evə, açdım telefonu internet portalına baxanda, bu bambılı, düşüyoğlu düşüyü, gördüm Nadir Qafarzadə canlı yayındadır. Ada xoş 5-15 nə olub? Nadir vəsiyyət eləyir, halallıq istəyir. Nə olur bana? Əzləcilər, mənə halallıq verin. Mən karama ötüşmüşəm. Ola bilsin, öldüm. Beqeyrət, şortu. Sən elə şortu yaraşır. Azərbaycanın bir dəqiqə 40% koronavirusa düşüb. Hamısı da kasıblar, yazıq kasıblar. Yalan olmasın, nə qədər dünyasını dəyişən olub. Səni kimi, bir də o Bəhram kimi durub bambıllıq, Bəhram Bağırzada durub bambıllıq eləmişsiniz ki, nə var, nə var, Heydər Əliyev fondu gəlib sizə kömək eləsin. Bəs bu kasıb xalqı çıxıb belə sizi kimi özlərini artistsiz, mitrüsüz, yaxşılarından uzaq, klonluğa qoya bilmir də. Neynəsinlər olar? Dərmana da pul tapmırlar, yazıqlar. Bəs onlar neynəsinlər? Nadir Qafarzada, gəl bilən şeyə yadva salın. 2018-ci il Qızıltaç toydaydım. Brilliant Rafın qızının toyunda. Yaxınlaşdım sənə, bir şəhid dostum var, Allah rəhmət eləsin, baloğlan. Dedim ki, onun oğlunun toyudur. Həmşə də sənə xoşlayıb, nədənsə xoşlayıb da sən. Gəl sənə 2500 verirəm, bir saat toyda oxub, pulu mən verirəm sənə. Mən elə sifət elədim ki, 3,5-dan aşağı ola bilməz. Heç qoymadın sözü ağzımdan açın. Düşü, bambılı. İndi halallıq istəyirsən. Halallıq bilirsən, get kimdən istə. Arxoğun halallıqını. Ayıstə təlimandan. Səviyyəsiz. 1000 manat çəki qoymuşdun. Elə maşında ciftə gedirin. Cəmal, baxın, mən yardım elədim. 2-ci Qarabağ döyüşlərində yardım fonduna. Sən 1000 yox, sən 10 minlər nələməlisən. Nadir Qafarzadı. Allah İlhamiyə rəhmət eləsin. İlhaməni görürdün, deyirdün ki, anamdır. Manaf Ağayevi görürsən, deyirsən, atandı. Sən kimin balasısan? Adamın bir atası, bir anası olar. Sən özü bir tanıyırsan. Nə klonluğa qoymuşsan özü, hə? Sən tək də ölsənə. Səni kimi şov biznesdə o qədər helələri var ki, Nadir Qafarzadı. Dağlısan, kətçimsən, stalçaydansan, dağlılar tanıyır. Sən bir qeyrət heç bir dəfə anova qeyb deyimsən. Əgər rəhmətə gedibsə, heç bir dəfə qeyb onun üzründən, sağ salıq canını sağ eləsin, rəhmətə gedibsə, qəni qəna, Allah rəhmət eləsin. Nə öz və klonluğa qoymuşsan, nə Nadir Qafarzadı. Toylara, toylara, arxadan baxanda bilinmirsən, gerişindən, sən kişisən ya arvatsan, qaşlarını alırsan, saçı kraskalıysan, elə darşalı var, elə köynəyə də dar bədənə qeydirsən ki, mən ələm, yanınla bir xanım geçsə, üz istəm xanımlardan, səni xanımdan seçmək olmaq. Hərçəm də biraz qadına meyillisən cinsiyyətindən. Mən hava edəmədim, ha. Get halallığı belə canlayayımda. Ais Arxon halallığını, Ais de telmandan al. Bu yaxınlarda mən bu bəğnəyə görə edim ki, Manafı görəndə deyirsən atamdır. Mən Manaf Ağayevi, Vasif Məhərrəmini, bir də Afət qızını bərk tənqid elədim. Çox bəkə, mənə çoxları sonra onların videolarını göndərdi. Qayıtdı ki, Maksud Mahmudov, bunların xeyirli işləri olub. Mən onların heç birindən qoxmuram, heç birindən. Mən ağa-ağa qarıya qara deyənəm. Yoxsa mod düşüb, bir artisti deyən kimi gizlincə ya prodüserlərinizdən göndərirsiniz,
bu başqa dövlətlərdən bu maşın alverçilərinə sadəcə olan haqqında deyin. Deyəcəm ay nadirlər, sən tək deyirsən, sənsən, Əflatunlardır, Zamiqlərdir, Eltonlardır, Səmədlərdir, Nuralardır, Mətanət İskəndilərdir, Zorra, yenə Zorra, elə Zorra da elə, Roza Zərgəllilərdir. Manafı görəndə deyirsiniz, atamdır, sənə qurban olaram, böyük qardaşımdır. Patponi mənə zəng elətdiririz ki, bax, onun belə eyib işləri qalır. Bularsız da, cındır, yalan danışıram, çıx efrədlə ki, maksud yalan danışırsan. Mən bu yaxınlarda Cavanşir Məmmədov da köbut cavab verdim. Gəldim Cavanşir Məmmədov da olan kişiliyi Nadir Qafarzadə, səndə yoxdur. Mən onu şəxsən tanıram, tənqid elədim də. Ne bir səhvi vardı, tənqid elədim. Amma onda olan kişilik səndə yoxdur, ona ilişirdin. Petux, özün geyin böyüksən, başqalarını geyiliyirsən. Sonramdakı qorxundan Manah Ağayev atondur da, o gəlir barışdırır. Birini qoyub, birinə keçməyim. Bu yaxınlarda Nazəni. Tanımıram, vallah tanımıram. Nazəni mənə zəng edib ki, Maksud Mahmudov, siz bu show biznesi tənqid eləyəndən sonra cəmaat mənim üstümə düşür. Hörmətli Nazəni xanımı çıxar da, çünki niyə görə? Xanım başqa şeydir. Xanımların ərini boşandırıb ona arvad olmaq o sözə xanım yaraşmır. Deyirsən ki, mən heç kimin haqqında danışa məndən şübhələnirlər. Soğan yeməmsən, için niyə yanır? Mən səni tanıyıram. Mənə zəng eləmsən ki, sən bunu mənə deyirsən. Deməli, sən patboynu pas verənlərdən biri də sənsən ki, mənə zəng elətdirirsən. Niyə zəng elətdirirsən? Mən sizi tanımıram. Hörmətli şov biznesin əllərinə, xanımlardan əllərini özünə alıb ər eləyən Nazəni xanım. Mən sizi tanımıram, siz mənə zəng eləməmsiniz. Amma soğan yemisiniz ki, içiniz yanır. Üzümü buradan tuturam, bir də bu şov biznesin yaxşılarından uzaq. Çox uzaq. Sizdə də yaxşılar var, bir 5-6 dənə. Bu, yenə deyim, yaxşılarından uzaq. Geylərə və bu fahişələrə. Sizin pulunuz belə yox, belədir. Toy vaxtı həmişə edirəm. Siz 1 manat aşağı düşmürsünüz. Nə evlərinizi göstərincə, gündə villalarınızı, maşınlarınızı, bu tele kanalizasiya, pirdaşı aparanlar var, ha? Şərəfsizlər. Bəs durun bu artistlərin villalarının zadını göstərdiniz. Kasıb evsizlər baxıb ürəyində dərd olmasın. Kasıbın balası şəhid olur. Bu fahişələrin yaxşılarından uzaq, qadınlarından, kişilərin yaxşılarından uzaq. Bu fahişələrin, bu geylərin amma xalqın hesabına yığdığı pullarla acıq verirlər. Belə şey eləməyin. Nadir Qafarzadə, sən ölən, halallıq alan oğraşlı ölsən. Mən səni qəşəyə tanıram. Səni kimi beqeyrət şov biznesində yoxdur. Get arxovun halallığını al. Və pulu şəhid ailələrinə, qazilərə xərcdə gələm. Sabah açılır, uşaq 6-dır. Xeyir olsun, əzizlər. Ağzımdan yenə artıq nəsə çıxdısa, hamınızdan üzr istəyirəm. Mənim anabacılarım, sağ olun.